Dayağı idim mənə Dağ misli əlimdə siperim Adun hər cəngdə səslərdim Olardı zəfərim Zəhra Sən mənə fəqət həmsər dördün Fəqət balalarımın nənəsi dördün Tək həmsərimi əlimdən versəydim be belə yanmazdım Dayaq idun mənə Dağ misli əlimdə siperim Adun hər cəngdə səslərdim Olardı zəfərim Zəhra and ola Hüseynimin canına Zülfiqar əldə bəhanə idi Səni dün kəsərim Ay müəzzin əmr elədim Bu hədisi deyəm Bu aşıqlərə heyf idi bu gecə bunları eşitməyələr Hədisi qodsi deyəm Məktəb Ləbbasa gələnlər Məxsusən bu sizə çox sid gələk Bu sizünkü deyil Hər yedə əvvəl fəzadın vardı Armı vardı üstündə onlara çox sid gələk Qal Allah təbarəkə və təalə Fi yəvmil qiyamə Ərəsat-ı məhşərdə qeybidən Allah təbarəkə və təalənin tərəfindən səs gələr Əyyuhənnas Əyyuhənnas Qazzu əbsarəkum Görəm amadə salasız bunu mənlə Əyyuhənnas İnşallah bu hədis sənə sid gələsin qəşəh qulaqas Əyyuhənnas Qazzu əbsarəkum Ay mərdum közüzü yumum Nə var xudaya? Görənlər bir məhzun nəvə gələr Əyyuhənnas qazzu əbsarəkum Cəət, cəət şəfiyyətul məxşər Cəət, ummul xəsəli vəl qüzəyir Cəət Hələ ağlayacaqsa ne səbir ilə Cəət Fatımə dəzər Ay mərdum Gözüzü yumun Hüseynin nənəsi gəlir Qulaq az Hami gözüm yumar Məgər sadat Məgər zəhrazadələr Amma fəqət seyyidlər İftihar eləsinlər Amma fəqət seyyidlər yox Əllamiyə əmini buyurey Qərar dör, hətmən seyyid olasan xanımı özü və nənə biləsən Bax rəyvə, gör zəhrani nə qət çox istəyirsə Ayşam qəribana gələnlər Əgər xanımın məhəbbət ürəyində olsa səndən nənə deyə bilərsə Pəs bu gecə hamımızın nənəmiz ölür Hamımız gəlmişuq nənəmizi yazına Hacın abi senin darmanını inşaat etsin. Pes senin de nenen ölür. Hamımızın nenemiz. Yaşak kulağa suna seni Zehra. Ya Zehra seni yan vereyim balon Hüseyin'e. Benim de elimden yapış bunları diyebilirim. Köməklik elə bunlar gözəl alırlar, amadədirlər İnşallah sən də gözü yumulu olmazsan Xanım gələndə gözün açıq qalar Baxarsan xanıma O yorgun xanıma Əzgər əzizə Xanım var dolar Tamam ənbiya Oliya Osiya İnsanlar cəmdilər Xanım var dolar Peyğəmbəri rəhmət buyurar fədaha əbuha Qızım aton sənə qurban bala Əylər xanımın əlindən öfər Deyər qızım hər kəsi atası ilə tanıyanlar Hər oğladı atası ilə tanınlar Fulani fulan kəsin balasıdır Üzdiyi hamımızı atamızdan tanıyırlar da Amma deyim məni Peyğəmbər Məni əşrəf olan bir ağa Getdim meraca aləmi balaya
Gördüm melehler birbirine zemzem eleyler. Yol verin, yol verin, Zehra'nın babası gelir. Ay kurban ama, ay nene. Ah be, ah be, ah be. Hayah fedaha buha kızım, ümmetimin şefaatine ne getiripsen bala. Kızım ümmetimin günahı çok bir sermaye nedir? Hanım dayanar, Zehra ne getiripsen? Ay ebel fethçiler. Burada seçeceğim Adila, burada seçeceğim o ebel fethli imaneler. وقالت فاطمة الزهراء اما بنيت لا شفل ابسط من سنوخيم وقالت فاطمة الزهراء يا رسول الله بابا استيسن بلا سن نجات المشام يا زهراء شفاني يدان المقتوتان العبا بابا ابا الفاز من شسلنا اللي رجات المشام